Adı sakit olsa da, özü sakit olmayıb. Bir dəfə həbsxana həyatı yaşasa da, bu ona dərs olmayıb. Bu dəfə narkotik vasitələrin qanunsuz alqı-satqısı ilə məşğul olduğuna görə saxlanıldı. Onun üzərinə baxış zamanı 11 büküm narkotik maddə olan heroin aşkar edilərək götürülüb. Araşdırma zamanı həmin şəxsə narkotik maddəni satmaqda şübhəli bilinən qohumu əvvəllər məhkum olunmuş paytaxt sakini Vahid Həsənov da tutularaq istintaqa təqdim edilib. Vahid Həsənovun üzərindən həmçinin bir ədəd elektron tərəzi aşkar edilmişdir. Ekspertizanın rəyi ilə müəyyən edilmişdir ki, Sakit Mirzəyevin üzərindən aşkar edilmiş narkotik vasitə 50 qram, Vahid Həsənovun üzərindən aşkar edilmiş narkotik 1 kilo 50 qram çəkidə təşkil etmişdir. Yezdən Vahiddən aldım narkotiki. Evə gələn moment yaxınlaşdı polisləri. Faktla bağlı saxlanılan şəxs barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb və barələrində Binəqədi rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.